Vətən əmanəti, ey vətən, ey Azərbaycan, sənin qəhrəman igidlərin, Samux rayonunun bu qəhrəman igidləri bugün öz həyatını sənə qurban verdiyi gündür. Azərbaycan, sənin qızıl tarixini yazan bu şərəfli evladımız Qəzənfər öz həyatını, öz mənəviyyətini, öz ürəyini vətənə, vətənin azadlığına qurban verdi. Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən qanlı döyüşlərdə qəhrəmancasına şəhid olan bütün şəhidlərimizə salam olsun. Şəhidlər ölmür, şəhidlərimiz öz qızıl qanlarıyla Azərbaycanın silinməz tarixini yazdı. O tarix ki, bütün dünyaya bəyan elədi ki, Azəri Türkü olan hər bir əskər qəhrəmandır. Ey analar! Siz bu şərəfli evlatlarımıza Allah rəhmət eləsin sözünü deməyin. Onlar Allah'ın evindədir. Onlar sağdır. Şəhidlərimizin adlarını biz ürəyimizin divarına yazıb onları əbədi yaşadacağıq. Çünki onlar bizim qızıl tariximizdir. Şərəfli anamız başını dik tut. O Allah'ın evindədir. Allah rəhmət eləsin deməyin. O sağdır. O görür. Bugün o görür ki, Qəzənfər görür ki, bugün onu ürək sevgisiyle kabul edənlər, tanıyanlar bugün onun yanındadır. Çünkü Qəzənfərin daxilində Allah var. O göydədir, Allah'ın evindədir. O sağdır. Sağdır, sağdır. Körpələrimiz ürək sözlərini desinlər. Bugün qəhrəmanlarımızın alın günüdür. Bu tarix sözüdür, zəfər sözüdür. Aldız siz düşməndən torpağımızı, 44 gündə ocaqdız bayrağımızı. Siz ölməmsiz əziz şəhidlər, sizin üçün döyülür, vurur bu qəblər. Hər zaman yaşayacaq onlar həyatda, heç zaman unudulmaz o mərdigirlər. Yenə canan can ayrıldı, şəhidim var, Azərbaycan, vətən sağ olsun deyə igidim var, Azərbaycan, bu torpağa qan tökmüşük, şəhid veribdi tökmüşük, sanmasınlar biz ölmüşük, igidim var, Azərbaycan. Düşmən bizə oyun qurdu, viran etdi, gözəl yurdu, unutdular o bozqurdu, igidim var, Azərbaycan. Kim deyir, şəhidlər ölür yalanır, şəhidlər torpağa yeni can verir, illərdir yaralıydı Qarabağ, şəhidlər, qazilər ona qan verir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qurban olum yavaş gəzin, o dağlarda, o daşlarda, qara şavlacı ananın dağlar boyda yarası var. Mən təşkilatımız adından, xarici mənim, Sultan mənim adından Zəmin anasına başlayalım edirəm. Axır qarmın sonra başlayalım. Sağ Hüznuna gelmişəm ey gözəl Allah, bu bəndən vətən üçün cihad eylədi.
təkcə nigaranam yazıq anamdan. Mən öləndə görən anam neynədi? Mən öləndə görən anam neynədi? Ana, mən şəhid oldum, olar ağlama yarın. Mən şəhid oldum, qara bağlama ata. Mən şəhid oldum, yasını saxlama. Təki vətən sağ olsun.